Mən bugün kardioloji check-up haqqında danışmaq istəyirəm. Çünki həddindən çox suallar olur ki, biz ürəyimizi necə edək ki, bütün müayinə metodlarından keçirək. Bunun düzgün olmadığını hesab edirəm. Yəni, belə deyək, əgər ürəyin müayinə metodunun ən çox zirvəsində angiografiya durursa, hər kəs angiografiya etmək düzgün deyildir. Hər nə qədər tam informasiya versə də bizim damarlarımız haqqında. Hər pasiyent öz şikayətinə görə bizə müraciət etməlidir və biz pasiyentləri çeşidləməliyik. Çox zaman belə bir sual verirlər ki, hansı müayinə metodu ən yaxşıdır? Belə bir şey yoxdur. Çünki deyək ki, kardioqrama əgər bizdə infarktı göstərirsə, kardioqrama sadəcə kəskin infarkt zamanı infarktı göstərir. Məsələn, pasiyent olub ki, bizə müraciət edib, kardioqraması tamamən normaldır, bir saat sonra infarkt keçirdibdir. Və bir saat sonra təbii ki, kardioqraması infarktı göstərəcəkdir, amma bir saat öncə göstərmirdi. O zaman nə edək, necə edək? Hər zaman həkimin pasiyentdən topladığı anamnez çox önəmlidir. Anamnez vacibdir, anamnezə görə çeşidləmə müayinə metodları aparılır. Məsələn, pasiyent əgər aritmiyadan şikayət edirsə, nəbzim düzənsizdirsə, o zaman kardioqrama çəkilişidir. Ancaq pasiyent ola bilər desin ki, mənim sizin yanınızda belə deyil, nəbzim normaldır, evə gedəndə nəbzim düzənsiz. O zaman 24 saatlik Holter müayinəsi. Pasiyent əgər deyirsə ki, mən yol gəzəndə sinəmdə göynəmələr olur, o zaman treadmill müayinə. Niyə? Çünki sakit vəziyyətində kardioqrama heç bir şey göstərməyəcəkdir. Pasiyenti biz hərəkətə verəcəyik, hərəkət sırasında kardioqramasını çəkəcəyik və həqiqətən də damar darlığı varmı, yoxsa yoxmu biləcəyik. Pasiyentlərdən deyir ki, mənim yol gəzəndə təngə nəfəsliyim olur. Təngə nəfəsliyi ən yaxşı izah edən faktor müayinə metodu exokardioqrafiyadır. Çünki exokardioqrafiyada qapaqlardan mı bu təngə nəfəsliyi var, ürəyin gücü düşübdü mü təngə nəfəsliyi var, tam şəkildə pasiyent haqqında bizə informasiya verəcəkdir. Bəzən olur ki, bunların hər birində hər şey normaldır. Həm kardioqrama normaldır, həm exokardioqrafiya normaldır. Pasiyent yolda yeridir, yəni treadmill testi cürolundur və o belə normaldır. Amma həkim pasiyentlə söhbət edib və bunun şikayətində damar darlığı ola biləcəyinin bir pasiyent ona bir siqnalını vermişdir. O zaman angiografiya etmək mümkündür. Çünki niyə şəkər xəstələri bəzən damarlar tutulmuş olur, amma bu dediyimiz müayinələrin heç birində heç bir şey görsənmir. Və ən sonda qan müayinəsinə gəldikdə isə qanda nələr yoxlanılmalı? Təbii ki, insanın orqanizmində bütün qanın faktorları yoxlanıla bilməz. Bu həm maddi cəhətdən düzgün deyil, həmçinin də protokolla hərəkət eləsək düzgün deyil. Yaşlı insanlarda, şəkəri olan insanlarda və ya kökliyə meyilli olan insanlarda xolesterin dəyərləri yoxlanılacaqdır. Pasiyent əgər CD-nin ləngiməsindən bizə şikayət verirsə, kreatinin dəyəri yoxlanılacaqdır. Qaraciyər nahiyəsində hər hansı bir pihlənmə və s. uzidə aşkar olunubsa və ya biz əlimizlə perkus etdikdə, palpas etdikdə orada böyümə görürsə, qaraciyər sınaqları cir olunacaqdır. Pasiyentin zob müayinəsində hər hansı bir şəkildə böyümə və s. varsa, mütləq şəkildə zob analizləri olunacaq. Amma bu bütün pasiyentlərə şamil olunmayacaq. Yəni, hamında eyni şikayətlər, eyni xəstəliklər olmur. Hər kəsin öz müayinə növünə görə çeşidlənəcəkdir. Ən sonda isə qeyd etmək lazımdır ki, həkimə mütləq gəlmək lazımdır. Çünki insanın bəzən xəbərdar olmadığı xəstəliklər olur. Həkimin dediyinə inanmaq və düzgün şəkildə ona riayət etmək vacibdir.